Fransaya arxalanan Ermənistanın məqsədi Azərbaycana siyasət və diplomatiya sahəsində suveren qərarlar qəbul etməyə imkan verməmək lazım gəldikcə güc metoduna əl atmaqdır. Konkret AS xəbər verir ki, bunu Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru hərbiçi ekspert Igor Korotchenko deyib. Onun sözlərinə görə İravanın təksiri uzbatından Azərbaycan-Ermənistan sərhədi demarkasiya və delimitasiya olunmayıb, lakin bu sərhədin olmaması anlamına gəlir. Ermənistan beynəlxalq miqyasda tanınan və qeydə alınan sərhədləri olmayan ölkədir. Bu boz zonada müxtəlif hadisələr baş verə bilər. Bu və ya digər tərəfin hərbi bölmələri, yüksəklikləri tuta bilər və bu sərhədin pozulması anlamı daşımır. Çünki sərhədlər müəyyən edilməyib deyə Korotchenko bildirib.